Hər kəsə salam, mən Laçın rayonu Qolçu kənd Orta məktəbinin 7 sinif şagirdi Emin Nəcəfliyəm. Mən bu gün sizə 2 dənə Jack London kitabı haqqında danışacağam. Bu kitablardan ilki Martin Eden əsəridir. Bu əsər Jack Londonun ən yaxşı əsərlərindən biridir. Bu əsərin 128 səhifə forması, yəni onun ixtisar olunmuş bir formasıdır. Burada ilk olaraq Martin Eden adlı bir şəxs bir qıza vurulur və bundan sonra hər gün o qızın evinin qarşısına gəlməyə başlayır. Onlar bir-birini başa düşürlər və bundan sonra Martin Edenin yazıçı olma arzuları başlayır. Bundan sonra isə o müxtəlif yazı əsərləri yazır və bundan sonra onun başına müxtəlif hadisələr gəlir. Martin Edenin kitabının sonu isə çox da yaxşı qurtarmır. Bundan sonra isə Jack Londonun Ağdiş kitabını oxudum. Ağdiş kitabda Martin Eden kitabından heç də maraqsız deyildi. Yəni bu kitab da çox maraqlı kitab idi. İlk olaraq burada Henry və bir adlı iki şəxs şimal çöllərində gəzirlər. Onlar hər gecə kamp qurarkən o kampın ətrafını bütün canavarlar basır. Bir gün Bil öldürülüb, bunun canavarlar tərəfindən olduğunu onun dostu Henry də bilir. Bu zaman Henry'ni üç şəxs xilas edir. Amma ilk olaraq bundan sonra isə dişi bir canavarın həyatından danışılır. Yəni ilk 40 səhifəsi bu iki insandan, sonra isə bir dişi canavardan danışılır. Dişi canavar öz balalarını yetişdirir və bundan sonra onun ən son qalan balasının başına müxtəlif macəralar gəlir. Sağ olun. Kitabla inkişaf edin.